Samuxda 33 yaşlı kişi qətlə yetirilib. Rayon prokurorluğundan verilən məlumata görə iyunun 22-si gecə saatlarında rayonun Füzuli kəndi ərazisində 1989-cu il təvəllüdlü Cavid Əliyevin öldürülməsi barədə prokurorluğa məlumat daxil olub. Aparılan ilkin araşdırmalarla zərər çəkmişin tanışı 1990-cı il təvəllüdlü Mədəd Tağıyevin yaşadığı evin qarşısında şəxsi münasibətlər zəminində aralarında yaranan münaqişə zamanı bıçaqla xəsarət yetirərək Cavid Əliyevi qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Samux rayon prokurorluğunda cinayət işi başlanılıb. Mədəd Tağıyev şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Hazırda cinayət işi üzrə zəruri istintaq tədbirləri davam etdirilir.